İran ərazisindən Ermənistana silah və hərbi texnika daşınmasını təsdiqləyən yeni faktlar ortaya çıxıb. Sosial şəbəkələrdə bunu təsdiqləyən videolar yayılır. Videolardan aydın görünür ki, İran ərazisindən keçməklə Ermənistana silah, hərbi texnika və hərbi təyinatlı maşınlar daşınır. Buna etiraz edən İranda yaşayan azərbaycanlıların həmin maşınlardan bir neçəsini yandırdığına dair videolar paylaşılır. İran rəsmiləri hər nə qədər bu faktları təkzib etsələr də, faktlar və görüntülər başqa şey deyir. İran her zaman Azerbaycan'la dost ve kardeş olduğunu, ülkemizin arazi bütövlüyünü desteklediğini vurgulasa da, bir daha dikkate çatdırmaqda fayda var ki, onun bu adımları qonşuluq, dostluq münasibetlerine, İslam həmrəyliyinə ziddir.